her birinizi. Ümit Eli İrem Ham'ı yaşladı. Hoş geldiniz Hacı. Her birinizi hoş gördük. Bugün o gündür. Bugün o gündür ki bizim stüdyomuza müracaat edilen bir şahs öz azizinle görüşmelidir. Biz bu görüşü gözlüyoruz. Bu iller çok çekti. Çok iller çekti. Hasretli kaldılar. Birbirlerine toxunabilmediler. Birbirlerini kucaklayıp bağırlarına basa bilmediler. Ama bugün o gün olacak. Ve bugün o hadise burada baş vermelidir. Ve baş verecek. Mən inanıram. Mən inanıram. Bir eskihlik olmasa Allah'ın izniyle o hadise bugün bu studiyada baş verecek. Mütləq izleyin bu hadiseni, bu olayı, bu görüşü. Mən də səbirsizliklə gözləyirəm ki, görəsən necə olacaq? Görəsən kimə gələcək bu xəbər? Artıq iki aya yaxındır anasını görməyən İlqara mı? 23 ildir balalarını bağrına basa bilməyən Mehribana mı? 25 ildir anasını görməyən Pərviz? Və qızını görməyən Cəmilə xanıma mı? Yoxsa 4 ildən çoxdur ki, qardaşından nə ölüsündən, nə dirisindən xəbəri olmayan Çiçək xanıma mı? Kimə? Kimdir bu insan? Kim olacaq bu insan? Mütləq izləyəcəksiniz bu proqramı və bu proqramda baş verəcək bu şeylərin hamısı. Bir neçə dəqiqədən sonra. Hələ ki, anonsunu verdim mən sizə. İndi isə proqramımızı başlatmaq istəyirəm. Başlayaq mı? Allahın izni ilə. Və Qafqaz Müsəlmanlar İdarəsinin Qazilər Şurasının üzvü Hacı Sədə Axundzadə studiyamızdadır. Logos Psixoloji və Nitinkişaf Mərkəzinin Azadlıq Filialının psixologu Könül Cəfərova studiyamızdadır. Və bizim bu qəhrəmanlarımız, insanlar, hər gün böyük bir ümidlə bu studiyaya gələn insanlar, artıq doğmalaşdığımız insanlar, qaynayıb qarışdığımız insanlar və bir evli olduğumuz insanlar. Həqiqətən, mən özüm elə hiss eləyirəm. Mən bilmirəm, siz nətər hiss eləyirsiniz, Mehriban? Gözəl, bəli. Doğrudan, özünüzü evdə hiss eləyirsiniz, rahat. Mən saat 2-də burada olamışam, elə evim. İş yerinə gəlsən eləmişəm. Elim 2 saat 2-dir, 2 tamam oldu, Mehriban buradadır. Uşaqlar deyir, saat neçədən, mama deyir, indi bu saat veriş başlayır. Deyirəm, mən gedib çatmalıyam, ey ora. Elə bir mən ora bağlanmışam, Allahım dostusun. Mənə bir xəbər versin, balamdan da, bu balamdan da xəbər versin, inşallah. İnşallah. Cəmilə ana, sən al görün mikrofonu hələ. Səni bir yerləşdirmişik, rahatdır mı yerin? Allah köməklər olsun sənə qarşıq, sənə də Allah ömrü uzun eləsin, başıva dönərəm, Zahar. Zahar müəllim, sənə qurban olum. Mən sevdənim ki, o saxta ərinin qohumlarına müraciət edirəm. Rafa, istifya. Gəlsin, mənim balamın yerin desin. Sənin xəbərin oldu mu ki, Rauf telefonlarımıza birinci cavab verdi. Rauf telefonlarımıza cavab verəndən sonra gəlməyəcəm dedi, amma bağlanacam dedi. Daha sonra biz Raufa nə qədər yığdıqsa telefonu açmadı. Rauf, mən səni burada gözləyirəm. Səsini eşitmək istəyirəm. Sənlə danışmaq istəyirəm. Ən azı Cəmilə xalanın sənə verəcəyi suallar var. Cəmilə xananın sənə deyəcəyi şeylər var, səndən istəyəcəyi şeylər var. İstəyirəm də, istəyirəm də ona görə. Taştayın ora gələn Rauf idi. Oranın çox, çox tanıyan Rauf-dır. Onun başını, mənim balamın başını, nə iş gələsi Rauf bilir. Ən azı bu evi Rauf tanıyır da. Var məllim, nə səbəbə 10 gün mənim uşağımı işə qoyublar. 10 gündən sonra yoxa çıxıb. Yaxşı, mənim balamda günah var, yoxa çıxdı. Niyə bunun anası oğlun evini bilmir, oğlun evini tanımır, oğluna yer durmadı, kimsə sizlərə bastırdı, nəvələrinə yer durmadı, mülkün yedi mən balamın. Niyə bu qardaşının oğlu gəldi mən balamın? Bir dəfinə bax, dolları nəyə apardılar, Zahar müəllim, onlardadır sevda. Gəlsinlər, çıxsınlar mənim qarşıma, cavab versinlər, mənim balamı mənə versinlər. Zahar müəllim, səndən də xarş edirəm, başıva belə dolanaram. Sənlə xacirəm, bu işi bıraxma. Mən bu işi bıraxan deyiləm. Mən Raufu sadəcə olaraq gözləyirəm. Rauf, səsimizə səs ver. Son nəfəsinə kimi mən gedəcəm, Zahar. Mən də gedəcəm. Cəmilə ana,
Bu işin üstünde varıq sonuna kadar. İnşallah. Bazı organlar da var. Biz de varıq. Sen de varsan, ben de varam. Ne kadar canımızda can varsa bu işin üstüne gideceğiz. Öldüsünü, kaldısını tapmalıyıq Sevdanın. Zaten istifa gelip üzüm burada gizliyir. Niye gizliyirsen, utanırsan ona göre tuttuğun emellerden. Ona göre. Sen gelin ötüp, gelesen benden kabak burada oturasan. Senin oğlun öyü dağılır. Senin oğlunun balaları küçelerde kalır. Demeli Rauf istifanın... Esaslı ittihamlardır özde. Haklı deyir. Esaslı ittihamlardır. Rauf demeli istifanın ikinci erinden olan oğludur. Bəli. Elə demə? Bəli. Rauf Bakıxanovdaki evi tanıyır. Bəli, çox. Çox yaxşı tanıyır. Və gəlib gedirdi o evi. Çox gəlib gedirdi. Raufla demeli... 10 gün işe düzeləndən sonra Sevda, mən belə başa düşdüm ki, bəli. Sevdanı işe Rauf düzəldi. İndi mən onu dəqiq bilmirəm, amma kız deyirəm mənə zəng elədi, ağladı ki, mama, məni məcbur eləyir Mövsüm. Bak, yedikin deyirəm, Mövsüm məni məcbur eləyir, o da eləyən eləyir. Bak, belə dedi, məni işə qoyur, mən işdə nə ehtiyacım var, mən pılım, mən öyüm, eşkim, 3 dənə balam, mən öz işimi gücünə görürəm. Və çox maraqlıdır ki, ömür boyu pulları olan, yaşayışı olan, dolaşığı olan niyə görə onu işə düzəldirdi? Bir dəqiqə, qadın Sevda xanım işləmək istəmir, məcburi düzəldirdi. Məcburi işə düzəldirdi. Məcburi 10 gün işləyib, ondan sonra da yoxdur. Amma hansı işə? Nə işinə? 10-cu günü yoxa çıxdı işə qadın. Anam nə işləyib, nə işinə düzəldiblər? Saçıcı işləyirdi. Yəni, ailənin vəziyyəti o qədər də kritik deyildi ki, gəlin geçsin satıcı işləsində, düzdürmü? Ailə öz-özünü dolandıra bilən ailə idi. Mən bir şey söyləmək istəyirəm. Mən istəyirəm ki, Çiçək xanım da bir müraciətini eləsin qardaşına görə. Sitariyə sən müraciət elə. O sitariyə ki, sənə bura efirə çıxdığına görə sənə tənə eləmişdi. Niyə o efirə çıxırsan demişdi? Ora nədir ki, ora sən çıxırsan demişdi? Və danışdan bunların haqqında. İstare çıx ortalığa. Mənim qardaşıma hər nə olubsa sən nələr olub. Çünki o evdə sən olmuşsan qardaşımla bərabər. Qardaşlarınla birləşdin. Mənim qardaşımı öldürdün. Bir evin üstündə. Həmin evdə niyə yaşamışsan? Çıx ortalığa. Əgər sən mənim əmim qız olsaydın, atana da deyinəm bu sözü. Əgər bizim əmimiz olsaydı, o qardaşını əvəz eləyərdi. 5 il yarımda hələ əmimiz demir ki, mənim qardaşımın balası ölübdü. Görün, hardı, niyə itibdi, niyə yoxdu? Stare çıx ortalığa, mənim qardaşımın hər nəyəsə, neydi də olsa ver özümə. O məsum. Çox qəribə bir şeydir. Bu insan deyil. İnsan necə itə bilər, necə bata bilər, necə yoxa çıxa bilər. Çox maraqlı məqamlar var. Mən o taleyləri başlıqdan sizə təqdim edirəm ki, görün onların içində nələr var hələ. Mən Sitarə xanımın qardaşının itkin düşməyi də çox müəmmalıdır. Öz doğmaca əmisi qızı ilə evli olur. Övladları olmur. Bir gün evdən işdən çıxır, yəni 28-i işə gedib və işdən evə qayıdıb. 29-unda isə heç bir kameralara düşməyibdir. Amma 28-ində bütün kameralara girişi və çıxışı düşüb. Yəni təsəvvür eləyin, 29-unda isə biz Sitarə ananın dediyinə görə deyirik də, sən söyləmişdin ki, 29-unda artıq... Bəli, kameralarda yox idi. Qonşu da, qonşu uşağı dedi ki, o... Mən indi sənə, mən sənə indi, sən mənə özə Ülfətdir oğlu qardaşının adı. Sən Rüfət demişdin bizə. Amma biz ürfət olaraq araşdırdıq ki, ürfətdir. Mən ürfətin yeni şəkillərini ekranlara gətirmək istəyirəm. İndi hal-hazırda bizi izləyənlər varsa, baxsınlar bu yeni şəkillərə də. Çünki siz bizə çox cavanlıq şəkilini vermişdiniz. Ekrana gətirə bilirik mi? Hansıydı ürfətin? Bu. Bir şəkili budur, bir şəkili də budur. Yəni, lap əvvəlki şəkillərdə çox gəncidir, amma ürfət burada artıq biraz yaşlanıbdır. Özə ürfətdir adı. Biz, bu əvvəlkidir, sən bu şəkili gətirmişsən, amma o bir şəkillərdə saçında, başında tük də yoxdur adamın. Yeni şəkilləri yox idi mu səndə? Yeni şəkildir, Zaurum əllim, yeni şəkildir onun. Biz verdiyimiz onun yeni şəkildir. Bu da yeni şəkillərdir, amma bizə bunu verdilər ki, bunlar daha yeni şəkillərdir. Siyavuş göndərdi bunu bizə. Və Siyavuş dedi ki, mən bugün danışacağım və mənim deyəcəyim çox şeylər var, dedi. Desin də, nə var desin. Və çox sərt smarışlar göndərdin, biz onu birazdan burada işləyəcəyik. Amma bugünkü görüşümüz tamam fərqli olacaq. Və dünən bilirsiniz ki, dünən proqramımızı çox gərgin notlarda bitirdik. Həqiqətən də çox ağrılı bir məqamla bitirdik. Həcə, bilmirəm, siz seyr elədiniz yoxsa yox.
Şəhriyarın dünyasını dəyişməsi və bizim üçün onun bir elçilik səhnəsi var idi. Mən getmişdim ora. O görüntülər onu səsli şəkildə verə bilərikmi? Onun xatirəsinə verək biz o görüntüləri bugün efirə. Və bax bu balamız avtomobil qazasında Könxan öz dünyasını. Hə, dünən də çox hər kəs, dünən baxan bütün insanlar bizə bunu söylədilər. Gəlin onu bir daha verək səsli. Nələr baş vermişdi orada nişan mərasimində? Yüzlərlə insan var sırada, hansı ki, hamısına biz əlimiz çatmalıdır, dəstək olmalıyıq, kömək olmalıyıq və ona görə də bir adama köklənə bilmərik. Maksimum biz hələ heç biz ev söhbəti də olmamışdır. Mən sadəcə olaraq Şəhriyarın xətrini o qədər çox istəyirəm ki, biz düşündük ki, bir dənə də bir ev məsələsini ona təşkil edək. Amma bu bir otaqdan çox olmayacaqdı da. Yəni ki, bir təzə ailə üçün, bir evlənən ailə üçün. Şəhlə xanım deyir ki, mən 100% oğlumu yanında qalmalıyam, çünki Xuraman xanım deyir ki, Şəhlə, sən oğlunun yanında qal. Razılığı verəsiz, lap yaxşı. Şirin çayımızı içəcəyik, çıxıb gedəcəyik. Razılıq verməyəsiz, yenə də Allah canınızı sağ eləsin. Əhbər mənim bir de də, sən o şeylərdən yaxşı bilirsən. Zahir müəllim öz təşəbbüsdən bu layihəni biz başlamışıq. Allah bizi Zahir müəllimə razı olsun ki, bu qüsuru uşağa sahib çıxdı. Mən hesab edirəm ki, Şəhriyar həqiqətən də çox dəyərli olandır. Elimizin adətinə uyğun olaraq, Allahın əmri ilə, Peyğəmbərin yolu ilə biz sizin qızınızı, oğlumuzu istəyirik. Yanımızda olan insanlara, kömək elədiyimiz insanları buraxmırıq. 10 illərlə adamlar var ki, bizim proqrama gəlib gedirlər, hələ də. Evləndirmişik, sonra uşağının olmağına dəstək olmuşuq. Sonra uşağının problemi çıxıb ona kömək eləmişik. Sonra özünün başqa bir problemi çıxıb ona. Biz artıq hamımız bir ailə kimi qaynayıb qarışmışıq. Başa düşürsünüz. Bu toyla hər şey bitməyəcək onsuz da. Biz onların yenə də yanındayıq. Yəni bizim sözümüz odur ki, biz sözümüzü deyib dalından qaçan adamlar döyülük. Yəni siz yaxşı yerlə qohum olursunuz da, yəni bir arxalı yerlə qohum olursunuz biləsiniz. Əsas o da arxalı yerlə. Ay qızımı vermirəm gözümə. Qız uşaqdır. Qız bir gün köçüb getməlidir də. Bir gün köçəri. Hə, köçəri quşdu da. Bir də gördün uçdu, çıxdı, getdi. Qız səninki deyil ki. Qız başqasınınkidir. Böyük əziyyət çək, zəhmət çək. İndi mənim də qızım var. Gözümə oturubdur. Deyirəm, ay Allah, bir gün biri gəlib belə qapımı döyəcək, deyəcək ki, salam öyküm, ver aparım. Adama pis təsir eləyir. Biz sözümüzü dedik. Sizin sözünüzü eşitmək istəyirik. Sağ olun, gəldiyinizə görə minnətdarıq. Çoxumuzdan bu çox fəlsəfi məntəqlərdə uşaqdır, gəncdir. Allah xoşbaxt eləsin. Burada bir dənə problem, bu problemdir. Mənə belə bir şey inşallah o da düzələr də. Əlbəttə düzələcək, biz söz demişik. O da xüsusunuzu baladı, mənimki də gəlir. Allah yerində, Allahları xoşbaxtdır. Evim də, eşim də sizə qurbandır. Ancaq mənim dediyim qətidir ki, qətidir. Sumqayıt ki, sumqayıt. Bir otaq deyirsən, kör mən qadam, sənə canım yox. Sən min adama savab iş görmüşsən, bir dənə də Ülkərin Şəhriyarə görgünəm. Mən səni çox gözəl tanıyıram. Mən yenə deyirəm, mən sözümdə varam. Mən deyirəm, biz bir otaqlı evi, bir otaq, bundan artıq olmayacaq. Bir otaqlı bir ev buradan təşkil eləyəcəyik biz. Harasından olursa olsun, mən demərəm mərkəzdir, nədir, Sumqayıtın içərisində olacaqdır. Ancaq sabah, bu evin üstündə bir dava düşsə, heç kim gəlib ATV-nin qabağında durmasın. Şərtimi şumda kəsirəm ki, xırmanda davamız düşməsin. Əgər sabah o bir otağın üstündə sən, Xuraman, gəlib desən ki, mənim qızım o bir otaqlı evdə narahatdır. O evdə qaynana var, qaynata var, qayın var. Mənim qızım bilmir gəlinlik eləsin, bilmir qızlıq eləsin, bilmir ev təmizləsin, bilmir kimə qulluq eləsin. Bu sözlə mənim qapıma gəlmə. Mənim bir otaqlıdan artıq gücüm heç nəyə çatmır. Bundan artıq mümkün deyil. Çünki biz hapar topar yığışacağıq. Nə qədər qəlbimizdən keçsə, qardaş, bilsiz nətər, siz hələ çox sağ ol deməlisiniz. Niyə? Çünki bizim heç kimə borcumuz yoxdur. Biz insanlıq borcumuzu yerinə yetiririk. Mən bəlkə sərt danışıram, amma bunu düz danışıram. Ya imkan verin, o iki uşaq yaşasın. Zahir müəllim, mən sizi çox gözəl başa düşdüm. Allah bu işə xeyir versin. Amma yaxşı olardı ki, bir otaqda elə bunlar ikisi qalaydı. Xuraman bacı özü gedib gəlib dəyərdi. Anamız gedib dəyib gələrdi. Amma başqa adam orada qalmağı sizin fikriniz üstünüzdə mənim fikrimdən düşür. Ki, orada başqa adam yaşaya bilməz. Ancaq ikisi. Gələcəm. Deməyəcəm onu təkcə qoyacam. Təkcə qoymayacam. Gələcəm.
payımla, parçamla öz gücüm çatanı getireceğim. Ev istiyorsan, qəşəng mən deyən cehizleri, mebelleri de alıp doldurarsan o boş evin içerisine. Yaxşı. Cehiz gelmeyince biz toy eləməyəcəyik. Necə həyəcanlıdır ya bu. Onun sevincini, bunu heç nə ilə izah eləmək mümkün deyil. Bu sevinci heç nə ilə izah eləmək. Gör necə sevinclə bir əlində çiçək, bir əlində şar durub. Məhz Şəhriyara görə dəyərdir. Həqiqətən. O kadar heyecanlıydı ki, gitmeyesen sen, bana böyle sen git, sen git, sen git, sen gitmeyesen. Elə bildi ki, her şey pozulacak da, her şey yaxşı olacak. Her şey yaxşı olacak. Allah büyüktür, Allah, Allah, Allah. Allah, Allah, Allah sizi xoşbəxt eləsin. Ne bileyim ya, Allah yardanlardan eləsin, Allah can sağlığı versin. Çok mərfətli bir kız, çok güzel bir aile ve çok mərfətli bir oğlan, çok güzel bir aile. Allah sizi daim qədim eləsin. Her zaman bir-birinizin sözü bir-birinizin boğazından keçsin. Heç vaxt bir-birinizə acı demeyəsiniz. Həmişə yüngül olan o problemleri həmişə rahatlıqla belə hamar-hamar üstündən ötüb keçə biləsiniz. Yəni ona görə çalışın bir-birinizin qədrini bilin. Bunlar Allah xoşbəxt eləsin hər ikinizi də. Sakitləşdim. Səbəbini deyim, dedin mənə səbəb. Bax, bunun ruhu şad olsun onun için. Ona göre dedim ki at ocağında hel olsun. Yaryanlardan olsun. Her anama da deyirəm. Ana gözlərin aydın olsun. Şəhlə xala gözlərin aydın olsun. Sən bu evdə bir ata əvəzsən. Allah atana rəhmət eləsin. İstəyərdim sən də bir xeyir duanı versin. Allah xoşbəxtləsin. Allah xeyirlərini versin. Sensizliyim yollarına bakar. Allah xoşbəxt eləsin. Biz nəyin peşindəydik insanlar? Ev, mənzil, bir otaq olsun, iki otaq olsun, toy qayğıları. Bax, insan ona görə də hər birimiz, bax elə burada oturanlar da, bizə baxanlar da, bizi seyr eləyənlər də düşünsünlər ki, həyat o qədər qısadır ki, həyatı düşünmüyün ki, sizin düşündükləriniz və istədikləriniz kimi hər şey ola bilər. Xeyr, belə deyil. Bəndənin bir plan qurmağı heç nəyi dəyişmir. Hətta bir saniyə sonra belə nə plan qılacaqsansa, bu çox gülməlidir. Allah var göydə. Çünki Allahın bir yazısı var. Və bu bizə bir daha bir görk oldu, bir ibrət oldu ki, malın, mülkün, evin, eşiyin, nələrinsə ardından durub qaçmayaq. Çünki həyatda daha önəmli şeylər var. Həyatda həyatı dərk eləmək, sevmək, sevdiklərinin yanında olmaq. Bax, əzizlərindən 25 il ayrı düşən bir ana nə qədər ilini itirdi mehriban? 25 il o uşaqların ikisini də qoynunda belə sıxıb böyüdə bilərdi də. Cəmilə ana balalarını belə qucağında saxlaya bilərdi də, balasını, sevdası başını onun dizinə qoya bilərdi də, amma olmadı. Qısa bir fasilədən sonra biz qayıdacağıq bura və bir taleyin, bir insanın taleyinin necə dəyişdiyinin şahidi olacaqsınız. Və çox qəribə bir həyatdır, doğrudan da. Mən burada hər gün şoka düşürəm, hər gün yenilənir mənim üçün, hər gün yeni bir dünya olur, bərabər izləyəcəyik. 5 oğul anası Mətanət, taleyin bərkə boşa saldığı qadın. Uzaqdan yaxından ittiham edənləri çox oldu. Lakin o keçmişini unutmaq, yeni həyata başlamaq istəyir. Alınacaq mı? Bacaracaq mı? Az sonra. Bir qadın yoxa çıxıb. 3 övlad anası, ana, qardaşlar. Övladlar, qaynana, qayın, daha kimlər? Hamı susur. Sanki belə bir adam dünyada olmayıb. Sevdanın müəmmalı itkisi. Getdikcə açılmayan, əksinə dolaşığa düşən hadisə. Bizimləsən sona qədər gedəcək.
Sevdanın başına nə gəldi? Birazdan. Mən rayondan gəlib, mən onun oğlunu iralı dura bilməzdim. Zahar müəllim, niyə görə o iki uşağı əvvəldən internat atdı, ona yiyə durmadı? O ana deyil, o kağıt üzərində saxta anadır, saxta nənədir. Üç uşağın birinə gəlib dəymədi, yat mövsüm də qoyaq bu tərəfə. Bəli, mən üç uşağın birinə gəlib dəymədi, gör mənim ballarımla da nə yiyir. Mən buradan Raufa da səslənmək istəyirəm ki, xəmin deyəcək fikrinizi. Rauf, mən səni gözləyirəm, Rauf. Mən inanıram ki, sən bizim səsimizə səs verəcəksən. Mən inanıram ki, bu məsələdə bildiyin şeylərin hamısını bizə deyəcəksən. Sevdanın biz öldüsünü qaldısını bilmirik. Sevdanın iki oğlu, bir qızı bugün Sevdanın yolunu gözləyir. Və mən inanıram ki, aranızda sir kimi bunu saxlayan kimsə var. Bir nəfəriniz var. Var ki, bu şeylərin hamısını bilir. Və bilir ancaq susur. Susur ancaq susmayacaq. Çünki hüquq mühafizə orqanları da bu məsələnin üzərində çox ciddi şəkildə dayanıb. Və mən inanıram ki, sizin biriniz bir gün bir yerdən bu informasiyanı sızdıracaqsınız. Gecikdirməyək. Nə qədər gec deyilsə, onsuz da gecikmişik. Onsuz da Cəmilə ana qızının axtarışına istəmirdi axtarılsın. Silmişdi onu. Sizi seçdiyinə görə silmişdi. Mövsümü seçdiyinə görə silmişdi. Sizin ailəni seçdiyinə görə silmişdi. Sizin ailədən ona ziyan gələcəyini bilə-bilə bir ana olaraq onun namusunu bilirdi və istəmirdi. Və gəldi də, oğlanlarını da qoymadı ki, gəlsinlər Sevdanın dalınca. Çünki Sevdanı öz həyatından silmişdi Cəmilə ana. İstəyirəm, yəni öz qohumlarıma da ürək həzan keçirdirəm. Yəni bu vaxta kimi çox zülümlə yaşamışıq. Yəni mən istəmirəm. İndən sonra, yəni 28 ildir mən əzab çəkirəm. Niyə görə ana həsrəti ilə yaşamalıyam ömrümün axırına kimi? Mən buradan üzümü tutub deyirəm, yəni qohumlarımı xahiş edirəm. Bu vaxta kimi sirri saxlamısınız, amma saxlamayın. Bəsdir day. Gəlin, kim nə bilir, gəlsin danışsın, xahiş edirəm. Yəni mən məcbur deyiləm, yəni ki, burada yəni əsəb keçilməyə, Allahım şahiddir, bədənim üzrə xəstəlik tutacaq mənim. Artıq dərəcədə xahiş edirəm, kim nə bilir, gəlsin, danışsın. Bax, buradan üzümü tuturam, nənəmə deyirəm. İndiyənə kimi bizim əziyyətimizi çəkməmsən. İndiyənə kimi bizdən xəbərin olmayıb. Səndən artıq dərəcədə xahiş edirəm. Gizlətmə bildiklərini, gəl danış. Və buradan əmlərimə üzümü tutub deyirəm. İndiyənə kimi bəlkə də mənim üzümü görməmsiniz. Mən sizin üzünüzü bircə dəfə görmüşəm. Xahiş edirəm, gəlin düzgün bir məlumat verin. Mən borcumdur, övlad borcumdur, gəlirəm mən anamı axtarıram. Xahiş edirəm, siz də əməl edin, siz də köməklik edin. Mən heç nə bilmirəm, mən axı uşaq olmuşam. Nə səbəbə anam atıb gedib bizə? Nə olub, anamın başına nə iş gəlib, xahiş edirəm, gəlin danışın. Mümkün deyil, mümkün deyil ki, biri evin içində yaşayın.
cevap ver. Mən Raufun gəlməsini istəyirəm. Raufdan da, Raufdan da. Rauf gəlsin gəl. Və danışsın. Bakı xanovdakı evin yerini desin bizə. Başçılığı Raufdur. Bu işin içinin başçılığı Raufdur. Rauf gəl düzgün cavab ver. Gəl cavab ver. Öyrə hanı. Bizim qapılarımız yenə də sizə açıqdır. Mən yenə də deyirəm. Biz gözləyirik. Burada danışmayan yeganə insan sən qalmısan. Əmisi havalı adamdır. Biz getdik gördük. O adamın iş... Nitkinə inanmaq da, etibar etmək və güvənmək olmaz. Bu, Pərvizin əmisinə. Elə atası ilə çıxır. Zahar müəllim, atası ilə çıxır. Atası da eləsi, elə olubdur. Ana ucubatından. Danışa biləcək hər kəs danışdı, Rauf, səndən başqa. Sənin danışmağını istəyirik. Sən istəyirik ki, burada fikirlərini səsləndirəsən, bizə bir ipucu verəsən. Mətanət, görürsən nələr baş verir? Görürsən, mən bayaqdan görürdüm ki, Könül xanım sənə qarşı biraz aqressiyası var içəridə, amma... Zahar bəy, siz bilirsiniz ki, ümumiyyətlə, mən bağışlaya bilmirəm evladına, ata gedəndə, kişi nə qadın, mənim üçün onlar valideyn sayılır, valideyn hesab olunmur. Mən qadından soruşuram ki, tamam da, yəni iki uşaqla həyatını uğursuz gətirdi. Bu üçüncü, dördüncü, beşinci, altıncı uşaqla... Yəni bu silsilə doğuşları sən niyə elədin ki, sonra da hər birisini küçəyə atdın? Mənə çox qəribə bir cavab verdi xanım ki, mən deyil, küçəyə atmamışam ki, dövlətin himayəsinə vermişəm də. Mən bir şey başa düşmürəm ki, niyə siz bu uşağın dövlətin yeməyindən, geyinməyindən daha çox... Uşağın bir valideynin sevgisinə ehtiyacı var. Mən bir qadın olaraq, Zahar buna fikir verməyə bilər. Mən bir qadın olaraq sənə kənardan baxıram. Bir qadın olaraq sənin baxımın yerindədir. Əgər sən 100 manat bu qaşına pul tapıb verə bilirsənsə, bacı incimə məndən. Sən o 100 manatı ən azından 10 gün, 20 gün bölüb evlatlarıma çörək verə bilərdin. Onun sığallarını əksik eləməyə bilərdin. Mən sən qınamıram, yenə deyirəm Zahar. Heç kim, heç kimin nə çəkdiyini bilə bilməz. Doğrudur. Amma müəyyən şeylər var ki, Zahar bəy, mən onların üstündən heç kim məni qınamasın. Qınasalar da özləri bilsinlər. Heç kim evladı atmaqla özünə haqq qazandıra bilməz. Cəmilana, bir saniyə özür istəyirəm. Cəmilana, nə oldu sənə?
kəs ondan danışır. Qızıyla canlı-canlı bizimlə səndə görüşdü. Bu da sənin qızın dayala canlı-canlı. Bacılardan biri tapıldı. Bəs Mehribanın o biri qızı? Təzəgülün taleyi necə oldu? Şok, faktlar, isti-isti araşdırmaları sizə təqdim edirik. Birazdan bizimlə səndə. Mən Müseyvə Səbinə Səxavət qızı, 10-cu sinifdə oxuyuram, 16 yaşım var. Bizimlə sən proqramına Göygöl rayon Quşqara kəndinə müraciət etmişəm. Anam xadiməçi işləyir, mebel təmizləyir, atam da su kanisri qaldırır. Yenə də fəxr edirəm ki, mənim elə atam var. Dünən efirdə telefon istədim, sağ olsunlar, telefon verdilər. Verən adam da sağ olsun, çox sağ olsunlar yenə də. Mən Səbinənin nənəsiyəm. Səbinə balaca vaxtından, yəni atası, anası zulümlə böyüdübdü. O həmişə namazlarda dua eləyirdi. Hamı üçün dualayırdı. Hamı üçün, zavrın balaları üçün də. Ay Allah, bizə mən o atavənin qapısından içəri girim. Duası da qəbul oldu. Allah sizin də canınıza sağlıq versin. Çox əziyyət çəkirsiniz. Dünənki verişdən sonra həyatım təmiz dəyişdi, sevindim. Söylə yavrum, sıkılma, söyle, söyle. Var efendim var, lakin benim söyler. Onların yok kıymeti, yok kıymeti. Bir kızın, bir kızın ancak bilgidir, temizliktir, zinetti. Həyatımda təmiz möcüzələr baş verdi, həyatım elə bir dəyişildi. Yenə dəmişə namazımda oturumda da şükür eləyəcəm Zarəmiyə də, doktorlarıma da çox sağ olsunlar. Mən 2 gündür çörək yemirəm. Sevindim mən. Allah hamını sevindirsin, hamını. Çox saf qızdı, çox. Həməşə deyirdi Zarəmi, Zarəmi, deyirdim ki, səbi də Zar müəllim deyirəm, deyirdi Yuxaninə, o mənim əmimdir. Çox əziyyət çəkiblər, dedi sağ olsun Zar bəy, köməli elədi. Mən də Zarəminin telefon nömrəsini istəyirdim ki, valideynlərim danışmaq istəyirdi onlarla. Həqiqətən baxırdılar, pis olurdular ki, yəni heç nə eləyənmirdi. Şükür Zarəm yenə də çox sağ olsun. Ekranda bəlkə də çox sağ olunmu, çox eləyənmədim. Orada kövrəldim. Buradan da yenə deyirəm, çox sağ olsun Zarəm. Heç bu yaşınızı unutmayacağım. Valla sevincim, mən çox ağladım. Ey dedim, ilahi, çox şükür ki, mən balamı qəbul elədim. Mən həməşə Zarın verilişinə baxıram. Mən orada bəzi şeylərdə oturub elə ağlayırdım. O 3 dənə uşaqlar anaya sarmışanda tam mən kirimirdim, elə ağlayırdım. Allah sizin əziyyətinizi heç vaxt yerdə qoymasın. Bu arada bir doktorumuza da təşəkkürümü bildirmək istəyirəm. Mənim üçün çox dəyərli bir həkimdir. Vüsal Cəfərov. Vüsal, Ayxan balamıza görə, Ayxan balama görə sənə minnətdaram. Çox sağ ol ki, onu həyata qaytardın. Onun bütün problemlərini həll elədin. Çox dəyərlisən bizim üçün, bilirsən və mənim üçün çox qiymətli və dəyərli olan bir varlığa kömək etdiyinə görə sənə təşəkkürümü bildirirəm. Çox sağ ol. Bax, yer üzündə həm də mələklərdir də həkimlər. Həkimlər həm də mələklərdir. Və indi hal-hazırda bir bağlantımız olmalıdır. Skype-ımız varmı? Skype-ımıza qoşula bilirəmmi? Gülbənd? Bəli, Zaur bəy. Gülbənd, necəsən? Hardasınız?
Zahur Bey, Aynur xanımı tanıdı da yəqin ki, dünən... Tanımaz mıyam? Əminəni tanıdımı, səni tanımadım, hə? Danışıyorum, haradasız? Sizə və tamaşaçılarımıza özəl bir sürprizim var. Aha, buyur görək, nədir bu sürpriz? Aynur xanım, bugün səhərdən bütün işlərini qoyub bir kənara. Aha. Həqiqə xanımla və onun balalarıyla alış-verişə çıxıb. Aha. Bütün gün onlarla bərabər həm geyim alış-verişi, həm ümumiyyətlə hər tərəfli alış-veriş ediblər. Aha. Marketdən, ərtaq, idar. Ay Allah, idar. Sənə qurban olum. Fay. İndi isə Həmidənin yeni evini göstərmək istəyir. Yeni evləri! Həbibəgilin yeni evləri. Ay Allah, sənə şükür. Qəbristanlıqda yaşayan Həmidə. Aha. Gülmət, bir kameranı çevirsən, çox yaxşı olar. Hə də onu eləmək istəyir. Çox insanlar, çox kişilər, belə deyək də, burada müəyyən sözlər verdilər. Amma bu da onun yeni evi. Aman, Həmidə, gözün aydın. Ya Rəbb, sən heç vaxt mərdi namərdə ümidli qoyma, inan Allahım. Sənə şükür, bu da yatacaqları, o da yatıb orada. Axır ki, bu uşaq bir rahat kravatda, çarpayıda yatdı, ay Allah, sənə şükür. Axır ki, bu uşaq rahat bir yerdə öyüdü, ay Allah, sənə şükür. İsti bir geyimi oldu, yerləri oldu, ocaqları oldu, soyuducuları dolu oldu. Allah sənə şükür. Bir güzaran gördülər, Allah sənə şükür. Həmidə, danış görüm. Həmidəni eşitmək istəyirəm. Mən hamısına, dəstək olunan hamısına, əsas da sizin komandamıza. Çünki mənim uşaqlarımın əziyyətini çox çəkdiniz, həddindən artıq. Bəlkə də məndən də çox, mənim uşaqlarımın, o bir həftədə mənim uşaqlarımın əziyyətini çox çəkdiniz. Allah sizi, nətər demək, ömür versin, yüz yaşatsın. Sizə də, Aynur xanıma da, Allah başınızdan töksün. Aynur xanım, keç görək kameranın qarşısına. Siz məni çox, yəni, həddindən artıq. Salamlar, necəsin? Aynur, necə olacam? Aynur, necə olacam? Allah balanızı qorusun. Allah sizə can sağlığı versin. Dünya durduqca durasınız. Sağlam olasınız. Elədi, yəni, üst geyimləri, yemək, yəni, hər ayda dediyim kimi sözümün üstündə varam. Yəni, inşallah da, yəni, davamlı olacaq. İnşallah, Aynur. Allah sizə gözü könlü dolusuca versin övladlarınızı. Sağlam olasınız hər zaman. Və bax, belə qeyrətli bizim bacılarımız, qızlarımız, analarımız var. Halal olsun sizə, təşəkkür eləyirəm sizə. Kim nə deyirsə desin, valla. Bax, Həmidə balasını atmadığına görə. Mən bir şey söyləyim. Zahar bəy, əslində bu dünyada bir insan birini geyindirərsə,
ahirette Allah onu beş libaslarıyla giyindirer. Bəli. Ve dua eləyək ki Allah bu işte ona yardımcı olsun ki budur xalqımız övladları var. Allah onlara can sağlığı versin inşallah. Bilirsiniz, hayatta her şey bəndənin ixtiyarında olsaydı, dünyanın bu cür bir düzeni olmazdı. Her şey bəndənin ixtiyarında olsaydı. Çok güzel bir söz. Her bir bəndənin öz ruhuna, düşüncəsinə, zövqünə, maraqlarına görə qərar verəcək olsaydı bu dünyada, heç vaxt hayatın belə bir ədaləti olmazdı. Bu bir ədalətdir. Bu bəndənin bəndəyə qənim kəsildiyi dünyada yaşayırıq biz. Bu Allahın mizanıdır. Bu Allahın tərəzisidir. Bu Allahın ədalətidir. Qısa bir fasilədən sonra buradayıq. Skype bağlantısına girəcəyik. Bu Skype bağlantısında Yulia Piskunovadır. Yulia bizə bağlanıb hal-hazırda Yakutiyadan, səhv eləmirəmsə, yoxsa Yakutskdır vilayətin şəhərindən, Rusiyanın. Tərana. Yakutsk şəhərindən Rusiyanın və öz atasını axtarır. Öz atasını axtarır və birazdan biz iki bacı ilə canlı bağlantıda olacaq Skype vasitəsilə. Və bu bacılar Mahirə və Tahirə bacılarıdır. Öz doğma bacılarını axtarırlar. Ata bir, ana ayrı doğma bacılarını axtarırlar. Onlar da İsraildən axtarırlar. Elə Yulianın ardınca həmən biz qoşarıq Mahirə və Tahirə bacılarını. O da Minayə bacılarını axtarırlar. Biz indi birazdan qoşacaq, amma hal-hazırda Yulia ilə bağlanmaq istəyirəm. Yulia, hər vaxtınız xeyir olsun. Yulia, eşidirsiniz məni? Aha, eşidirəm deyir. Yulia, xoş gördük sizi. Dobri veçer. Axşamınız xeyir. Yulia, mən istəyərdim ki, atanız barəsində bizə ətraflı məlumat verəsiniz. Ananızla atanız nə zaman görüşmüşdülər və münasibətləri necə olmuşdu? Siz nə zaman dünyaya gəldiniz və atanızı heç görmüsünüzmü? Ну, познакомились они где-то в 89-м году в городе Якутске. Он приехал сюда. В 90-м году родилась я. Он у нас здесь проживал. Примерно полгода в городе Якутске. Потом он уже уехал. С братом он здесь был. Брата я не помню, как зовут. По-моему, Чингиз брата зовут. Чингиз, атасынын ярым ай бир ярым ил орда калып, Якутскда калып, да, сонра исе чыгып кетип, кардашы Чингиз да орда болупту. После этого я его ни разу не видела, не слышала. Ондан сонра исе не көрмүшөм, не эшитмишөм. Никто не рассказывала. Он уехал к себе на родину. Там, как я понимаю, у него была невеста. И вот он не знает, там с невестой с этой остался жить или с другой, может быть. Но знаю, что как бы есть у него там семья. Я ему писала письма. Бәлкә башка бирене яшәптә, инде мен белдем кадәр орда айласы бар, сөйлер. Мен ана мәктуб язмыштым, амма бу мәктубларыма җавап бермәепте. Позвонил. И это был наш последний разговор. 2007-нче елда исә зәнг эләмиште. И когда мы должны были встретиться в 2007 году. Юлия, это кто? Это мама ваша рядом? Да, мама. Марина ханым, здравствуйте. Салам, Марина ханым. Она больше, наверное, подробнее знает с ним, как познакомились. Ай, Марина! Ай, Марина! Марина ханым, сіз неге хатырлыйырсыз Эльманы? Каким он был? Хорошим или каким? Плохим? Не знаю. Он был вообще замечательный. Ой-ой-ой-ой-ой. Ага. Что я могу сказать? Надея, бля, конечно, жалко, что у нас так получилось, то, что мы с ним расстались. Сейчас я сверосен, кибис бля, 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 вот у нас обстоятельства были. Молодость была у них. Юная молодость,
А у вас был гражданский брак или законно было все? У нас был гражданский брак. Гражданский брак. Угу. Ветендашн гяганда олуфлар. Ага. А дальше что случилось? До законов потом. У нас не дошло. Ну, а потом так получилось, то, что вот мы с ним расстались. А почему вы расстались с ним? А что случилось? Не баш верды. Не гюр айрылдынız? Ну... Ну? Нужно не буду рассказывать. А что случилось? Вы не можете сказать? Почему не можете сказать? Или не хотите сказать? Не хочу рассказывать просто. Ага, не хотите рассказывать. Понятненько, понятненько. Сіз оны görmek istiyorsanız, görmek, не знаю. Ну, конечно, хотим увидеть. Я его не видела никогда. Конечно, мне хотелось только всегда фотография, которая... Бах, görmek istəyirəm, heç vaxt görməmişəm, şəkillərdən görmüşəm yalnız onu. Бах, onu görsəniz həyatınızda nə dəyişəcək? Что изменится? Ну, во-первых, как, что изменится? Во-первых, я его увижу, хотя буду знать, что у меня есть папа. Мне всегда хотелось видеть отца всё-таки, как, ну, как, наверное, каждому ребёнку это хочется видеть. Не плачьте, но... Юля, не плачьте. А, Марина ханым, вы потом, после вышли замуж или нет? Да, я вышла замуж, вот у меня дочка. Ага, başka bir kızı da var. Ay, maşallah. Ve aile grubu, başka bir kızı da var. Вот, ой, Эльман, да, наш. Ой-ой-ой, gözüne ışık geldi, kadın. Фотография. Больше у нас нету фотографии его ни одной. Вот одна единственная фотография, где он с ней фотографировался. Ага, он şekilini hatırlıyor ve o şekli bize o göndermişti. Ve Yulia hemen bir şey demek istiyorum. Yulia. Aha, слушаю. Yulia, biz sizin atanızı tapmışız. Мы нашли его. Она долго-долго искала этой встречи. Çok istiyordu bu görüşü görmesi. 18 yıldır ben ona söz vermiştim ki. Ben seni mutlak atanla tanış eleyeceğim demiştim. Tüm alakalarımız kesilmişti, biz gelmek istiyorduk. Sonra alakalar kesildi ve biz onunla bir daha görüşebilmedik, tanışabilmedik. Ну, до Азербайджана никак добраться не могли, хотя бы у нас это самое. Адрес мы знали, все знали. Ну, как-то думала, что все равно адресi, сам... Ünvanı bilirdik, her şeyi bilirdik ama biz ona zeng edebilmirdik. Ребят, которые остались его друзья... Юля, как ты знаешь, как ты чувствуешь, как ты... ага, яхши. Он придет сегодня сюда или нет? Как ты думаешь? Я даже не знаю. Правда, не знаю. А какие чувства у тебя здесь, вот здесь? Ну, если... По мне, как, наверное, в глубине души, думаю, что все равно должен все-таки. Gelmelidir, gelmelidir. Gözle biraz, Yulia, gözle. 5 dakika gözle bizi, 5 dakika, 5 minut. Всего 5 minut. Buyurun. Demek dediniz ki canlıdır, ne istese olmayacak. Doğrudan da biz neçin ilerdi. Orada ne deyilibse sizin şəxsiyyətinizde. Tüm insanların itiramı büyüdü çünkü əməl söz verdiniz edirsiniz. Elim, i̇nan var. İnan var. Üç yerde dualar tez kabul olunur. Peygamberimiz buyurur ki üç yerde dualar tez kabul olunur. Onlardan biri ata-ananın məzarının üzerindedir. Ata-ananın məzarını ziyaret eləyəsən. En evvel Peygamber buyurur ki məzarları ziyaret edin ki ahiretiniz xatırlansın, ahiretinizi yad edersin. Yani qəbirlərin ziyarəti sizə ahiretinizi xatırlatdırır.
Deyir, ata-ananın qəbri üzərində durub Allahdan istəyəsən, Allah mütləq verəcəkdir inşallah. Amma səmimi istəmək lazım. İkincisi, iki namazın arasında Allahdan istəmək, dua etmək. Allah əli boş qaytarmayacaq əlləri sinəyə. Çünki Allah özü buyurub ki, hər kim səmimi ixlasla əlin qaldırsa mənim dərgahıma, mən həya edərəm onun əllərini, onun sinəsinə qaytaram. Çünki mən ədalətliyəm, mərhəmət sahibiyəm. Kimliyindən asılı olmayaraq. Üçüncüsü buyurur ki, duaların qəbul olunması Kəbənin yanında, Hicri İsmaildə, bu Nodan deyilən qızıl bir Nodan var. Onun altında iki rakət namaz qılmaq canlı yayındır. Birbaşa dualar qəbul olunur. Allah nəsib eləsin. Allahın verə izzətinə. Yəni birbaşa ünsiyyətdir. Birbaşa ünsiyyətdir də. Allahla canlı orada birbaşa ünsiyyətdir. Doğru. Yəni Allahın verə izzət canına. O əllər ki Allah dərgahına qalxır. Xəstələr üçün, müşkül olanlar üçün, dərdli insanlar. Allah onları insanların, hər birimizin üzərinə əli boş qaytarmasın inşallah. Amin inşallah. Allah bütün xəstələrimizə şəfa versin. Yuliya necə diqqətlə qulaq asır bizə? Qan çəkir də. Yəni onu o Yuliya denən orada tərcümə elə bilmirəm. Qan çəkmə söhbəti nətər tərcümə eləyəsən də. Elə bil ki qan çəkir də. Nəsə elə diqqətlə qulaq asır. Elə belə bütün fikri zikri sanki burdadır. Sanki başa düşürmüş kimi baxır bizə hal-hazırda. Və biraz da səbirli olsun. Səbirli olsun, Yuliya, söyləyin ki, biraz da səbirli olsun. Hər halda 18 ildir, sən 18 il yox, 90-cı illərdən bugünə qədər heç vaxt atasını görməyib, ancaq bir şəkilini görübdür. 18 il bundan qabaq atası ilə bir telefon bağlantısı olubdur, ondan sonra o əlaqələr də itib, tamam. Demək olar ki, adam 90-cı ildən bugünə nə qədər eləyir? 32 ildir, 31 ildir ki, atasını görməyib. Necədir, rəngi necədir, görkəmi necədir? Necə görsənir, gözünün rəngi necədir, saçları necədir, xasiyyəti necədir, o ona nə verəcək bundan sonra, o ona nələri yaşadacaq bundan sonra, bundan sonraki həyatında nələr baş verəcək, atasını görsə onun həyatında nə dəyişəcək. Bütün bunlar hamısı çox önəmlidir Yuliya üçün. Doğrudan da biz empati qursaq, əgər özümüzü Yuliyaların yerində, və yaxud pərvizlərin yerində, ilqarların yerində hiss etsək, onların nə çəkdiyini anlasaq, onda bilərik ki, həyat tamam başqa cürədir. Bir tək insanlar var ki, bir qrup insanlar var ki, onların yerində heç vaxt özümü qoya bilmirəm. Bu empatini qura bilmirəm. Məhz övladını atan insanların. Hər cür xəstəliyə görə, dərdə görə, ağrıya görə, hər şeyə görə o empatini qura bilərəm. Yəni, özümü o insanın yerində hiss edə bilərəm. Övladı atmaq acısından isə, övladı atmağa gəlincə isə, heç cürə özümü o insanların yerində qoya bilmirəm, mətanət, qoya bilmirəm. Qoya bilmirəm. Yox, mümkün deyil də. Yəni, bilirsiniz, mən həmişə səsləndirirəm ki, heç vaxt demə. Bilmək olmaz həyatda insanın başına nələr gələr, nələr olar. Amma yeganə bir duyğudur ki, burada özümü hiss eləyə bilmirəm. Zahar, yəni, mən yaşayıramsa bugün, deməli, yaşada bilərəm. Bəli, ola bilər ki, həyatda hər şey ola bilər. Məni maşın vurar, şikəst olaram, baxa bilmərəm balama. Bugün əgər bu xanımı kaleskada gətirsəydilər bura ki, Allah uzaq eləsin. Ki, şikəst idi, bəli, onda heç kim qınaya bilməzdi o qadın. Neyinə məldi, şikəst canı ilə necə baxma? Bu qadın ayaqdadır, əli, qolu iş tutur. Sən əgər günə 40 qəpik bir dənə çörək ala bilmirsənsə, sən onu balalarınla bölə bilərdin. Bölə bilərdim. Mən bunu düşünürəm. Qına məni. Denə səhv deyirsən ki, oxam. Amma mən yox, bilirsiniz, mən burada nə düşünürəm? Mən düşünürəm ki, bax, insan ac olanda, susuz olanda böyrəyini çıxardıb qoyub gedə bilir. Yox. Ürəyini çıxardıb qoyub gedə bilir. Yox. Bağırsaqlarını, mədəsini, qaraciyərini, ödünü çıxarıb qoyub gedə bilir. Bilmir. Sənin bütün orqanlarından yedirtdiyin bir varlıq. O da bir orqan oldu da sənin içində. Balam deyim mənim. Yəni, bir orqan oldu da, yəni bütün orqanlarının hamısını sıxdı, yerini dəyişdirdi, özünə yer elədi, ortada əmələ gəldi və dedi ki, mən varam, mən burada bir orqan kimi sənin qanından qidalanıram. O da bir orqan oldu da sənin üçün. Ayrılmaz bir orqanın oldu. Mən bilmirəm orqanların nədir. Ona biz insanlar bala deyirik, övlad deyirik, canımız deyirik, qanımızdan yoğurduğumuz deyirik, hər şey deyirik, amma
o da bir orqandır, der, sənin orqanın. Bədənindən sadəcə olaraq çölə çıxara biləcəyin bir orqan. Yəni, söhbət bundan gedir, başa düşürsən. Bax, bunu edə bilmək, mən Mehribanın yanında olsam da, ona dəstək olsam da, düzdür, bugün ona bir xəbərim də var. Ancaq mən Mehribanı bağışlaya bilmirəm ürəyimdə. Bağışlaya bilmirəm də Mehriban, başa düşürsən. Bilirsiniz, Zaur, Mehriban bilmirəm. Da özünü bağışlamır. Çünki Mehriban xanım da etiraf eləmir. Mətanət xanım etiraf eləmir səhv elədiyini. Elə deyil, mən dövlətə vermişəm. Nə eləmişəm ki? Amma Mehriban xanım özür istəyir. Razıyam. O orqanım məndən yemək istəyəndə, çörək istəyəndə, su istəyəndə mən onun nəfsimi saxlaya bilirəm. Axı uşağım çörək istəyəndə, soyuqda qalanda ona deyə bilmirsən ki, mən sənə bunları eləyə bilmirəm. Buna imkanım çatmır. Siz onu qoyub getmək çözümdür. Mən onu qoyub getmədim. Yenə deyirəm, mən onu atmamışam. Mən onu bir dəqiqə bir söz demək istəyirəm. Sənə sübut yox, heç yer götürmədi. Bu cür analar çıxır efirə. Mən bir şey anlamaq istəyirəm ki, bunlar təkrar ərə getməklə həyatlarında nəyi dəyişirlər? Bədbəxtlik bizim cəmiyyətin bədbəxtliyi odur ki, biz qadınlarımız bir kişinin xoş sözü ilə, pulu ilə, ona sığınmaqla taleyin xoşbəxtliyini axtarırlar. O deyil, qadın ayağının üstündə durduğu zaman ikinci övlada qərar verməlidir. Siz isə beşinci övlada ayağınızın üstündə dura bilmədən. İnsan bir dəfə yıxıla bilər, iki dəfə səhv eləyə bilər, üç dəfə səhv eləyə bilər. İnsan beş dəfə bir insan taliyyə ilə oynaya bilməz, Mətanət xanım. Mən sizi qınamıram, bacım, yenə deyirəm qınamıram. Hamımız qadınıq biz. Amma müəyyən şeylər var ki, siz bugün cəmiyyət üçün nümunə deyilsiniz. Nə siz, nə Mehriban xanım, nə Nərminlər, nə digərlər. Bugünləri hansısa bir xanım çıxdı, öz mərhəmətindən dünənki bacımıza kömək elədi. Nə qədər də elə qadınlar olacaq, zaur silsilə şəkildə gələcəyim. Amma mən nə qədər yardım olsa, kömək olsa da, mən o insanlara, o xanımlara çox böyük, belə necə deyərlər, nifrət yaranır məndə. Siz evladınız ola-ola ikinci dəfə ərə gedirsiniz, ikinci evlad da gətirir, o uşaqlar da bədbəxt edir, üçüncüyə gedirlər, orada da 2-3 uşaq. Bunlara belələrinə başlayıb kömək eləmək düzgün deyil. Mən özlüyümdə mən belə bir söz deyirəm. Nəyə görə? Siz eləməzdiniz qapınıza gəlsəydi. Siz bu qədər, məsələn, mərhəmətlə davranırsınız, çox kömək eləyək. Amma bu axı düzgün deyil. Bax, sizin qapınıza Mətanət, Mehriban, Mətanət gəlsəydi ki, belə bir səhvləri eləmişəm, mənə kömək elə, etməzdiniz. Eləsəm də, eləsəm də, amma qəbullanmıram. Yox, kim qəbullanmaqdan söhbət getmir ki? Axı, bu cəmiyyət üçün elə örnək deyil. Elə 3 saniyəndə getdim, qəbul eləmədilər də. Hansı qapını döydüm, dedim 3 uşağım var, kirayə verin. Dedi, 3 uşaqlıya vermirəm. Elə belə insanlardır, onların ucbatında mən küçələrdəyəm. Yox, düzgün danışmış. Bəs onların ucbatında apardım, qoydum mən internata. Niyə internata atmalıydım uşağımı? Zahar bəy. Bəs niyə durmalıydı? Zahar bəy, icazəniz... Qısa fasiləyə ayrılırıq, xəbərlərə ayrılırıq. Xəbərlərdən həmən sonra buradayıq, studiyamızdayıq. Evimdə hədsiz söz-söhbətlər çox idi. Təzyiqlər altında qalırdım. Bibilərim, xalalarım. Niyə? Bilmirəm. Biz atamız, anamızın üzünü ancaq gecədən gecəyə görmüş. Mən həyatı yaşamadım ki. Bilmirəm. Elə bil, kimisə həyatı olub, mən kimisə həyatını görmüşəm. Elə gəlir mənə zəmin. Mən nə uşaqlıq gördüm, nə gəlinini gördüm. İlk övladını nə zaman dünyaya gətirdin? 15 yaşım. Nə qədər yaşadın o evdə? 2 il, 6 ay. Uşaq olduğuma görə. Ağlım kəsmədiyinə görə, heç kimin yanımda olmadığına görə, tək qaldığıma görə bu qədər şeylər. İki dəfə ailə qurmuşsan? İki dəfə. Danışılması bundan betər ola biləcək başqa bir şey var. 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 Bu arada Beta çaylarına təşəkkürümüzü bildirik. Bizlə bərabərdilər. Həqiqətən də dünyanın ən dadlı, ləzzətli çayı deyərdim. Mən ümumiyyətlə vazgeçilməzimdir. Hani Beta burada olmuş olsa belə, olmuş olmasa belə fərqi yoxdur mənim üçün. Mən haradayamsa Beta oradadır və Beta haradadırsa mən oradayam. Bunu hər kəs bilir. Məni tanıyanlar hər kəs bilir bunu. Maskover isə bizim maska qabımızdır. Bu maska qabları isə bir gördüyünüz kimi çox rahat belə bir maska qabıdır. Bunu sifariş verə bilərsiniz. 012-489-0969 nömrəsində elincə zəfurun evinizə qədər gətirsinlər. Boynunuzun arxasına keçəcək, maska da ağzınızda qalacaq və bunu çıxardıb yerə atmağa, hardansa asmağa, harasa qoymağa ehtiyac qalmayacaqdır. Çünki bax belə bir rahat
Maskover maska qabımız var. Təşəkkürümüzü bildirir sponsorlarımıza. Bu arada isə istəyirəm söyləyim ki, Yulia orada atasını gözləyir. Mehriban burada qızını, Təzəgülü gözləyir. İlqar anası Sümbül xanımı gözləyir. Çiçək xanım Ülfəti gözləyir. Adınızı unutdum sizin. Mehriban nakamı gözləyir. Cəmilə anamız Sevdanı gözləyir. Mətanət nəyi gözləyir? Nəyi? Niyə bu qədər qınanılırsan? Niyə bu qədər tənqid olunursan, tənbih olunursan? Səncə səbəblər nədir? Səhvlər. Bəli. Mehriban, hər bir insan həyatında səhv eləyə bilir. Eləyə bilir. Mətanət. Mənim də səhvim var. Könül xanım, səhviniz yoxdur? Ən qədər. Hamınız. Kimin səhvi yoxdur ki, orada oturanlardan və bizə baxanlardan? Bilirsiniz, mənim xoşum gəlməyən nədir? Ən xoşum gəlməyən şey, insan biri var olduğu kimi də özünü təqdim eləyir. Mən buyam. 14 yaşında ərək etmişəm, qaçmışam, başımı götürüb qaçıb. Nə olubsa, 14 yaşında bir uşaq niyə getdiyini, nəyə getdiyini, hara getdiyini heç özü də bilmir. Bəlkə də indi onun üçün maraqlı ola bilərdi. Ər və yaxud da getdi, başa düşdü. Nəyi varsa olduğu kimi danışır. Güləndə gülür, ağlayanda ağlayır. İçindən nə tər gəlirsə elədi adam. Olduğu kimidir. Vay o gündən ki, insan geyinə, kecinə, özünün mədəni, çox belə süsülü, püsülü, təmiz, əxlaqlı, görkəmi ilə təqdim eləyir, amma içində ilanlar yatar. Biz niyə cəmiyyət olaraq özünü olduğu kimi təqdim eləyənə, səfi ilə, düzü ilə, yanlışı ilə, əyrisi ilə, səf yola getməyi ilə, elədiyi yanlış hərəkətləri ilə qarşımızda duranı baltalayırıq, amma vid göstərib, görkəm göstərib, özünü tamam başqa cürə təqdim eləyib, aman Allah, bu mələkdir sanki. Ya Rəbbim, bu mələkdir sanki, deyib özünü təqdim eləyənlərə çox belə başqa cürə baxırıq. Nədir səbəb? Cəmiyyətimizdə niyə belə bir tendensiya var? Niyə biz özünü səfi ilə bərabər təsdiqləyib, etiraf edən insanları qəbul edə bilmirik, baltalayırıq, çıxdaş eləyirik, get deyirik, sən pissən deyirik, cəmiyyətə ləkəsən deyirik. Üstünü örtürüb içində gəzdirməliydim və cəmiyyətə yaymamalıydım. Yəni, necə olmalıydı? Bu adam necə olmalıydı? Bu mətanətdir də. Bu, əxlaqı ilə, bilmirəm, hansısa bir hərəkəti ilə, səfi ilə, düzü ilə qarşımızda dayanan 5 uşaq anası heç bəlkə dərk eləmir ki, o uşaqlar nədir, niyə var, nə cürdür, nə üçündür. Dərk edə bilməyə-bilməyə, həyatını hər zaman səhvlər bir insanın qolundan tutub qaldırmayanda səhv elədiyi zaman, o insan səhvləri eləyə-eləyə gedir. O insana bir haqq şilləsi dəyəndə və bir ağır, ağıllı adam onu çəkib oradan çıxardanda, qarşısına çıxan bütün kişilər həmin zəng vurur, bu videosu var, filəni var, bəşməni var. Anladım, sən bu qadını hamilə-hamilə evinə arvad gətirmisən. Hamilə-hamilə. Və bilə-bilə ki, yanında bir balası da var. Bətnində bir övladı var. Sən bu cürə gətirmisən, bu cürə qəbul etmisən. Niyə biz görünən kimi qəbul edib və rəsmən niqaha salmısan? Niyə sapdı yolunu? Niyə? Niyə də mətanət, niyə gəldi bunlar sənin başına? Danış, mən səni eşitmək istəyirəm. Uşaqlığımla, ağılsızlığımla. Bəlkə də bəziləri kimi olmadım ona görə. Ürəyimin saflığınla. Analar var ki, illərini atır balasın. Analar var ki, zibillərdə böyütür. Analar var ki, düzlərə bıraxır. Analar var ki, kimlərinsə üstünə atır, çıxır, gedir. Heç onlar təqdir olunmur. Amma mən 3 ay belə, 3 ay tamam olmayıb uşağımı hökumətin əmayəsinə buraxmışam. Mən təqqir olunam. Nə var, nə var, balam ac qalmasın, soyuqda qalmasın, küçədə qalmasın, kiməsə möhtac qalmasın deyə.
Ne eləmişəm? Bunda səhv nə var? Səhv demirəm, yoxdur. Mən səhv eləmişəm. 5 dənə evladım var, uşaq olmuşam. Qanmamışam, dərk eləməmişəm. Yaxşı, bunu mən dərk eləməmişəmsə, mənim 29 yaşım var, mən hələ dərk eləmədiyim o qədər şeylər var. Yenə həyatı dərk eləyə bilmirəm. Yenə özüm-özümdə dərk eləyə bilmirəm ki, bunlar mənim başıma niyə gəlib, mən nə günah işlətmişəm. Heç kimə pisliyim deyməyib, Zahir müəllim. Mən nə qədər qapılar döydüm, ac qaldıq, susuz qaldıq, onda gətirib bir dənə çörək verən yox idi. Küçədə yatdım balalarımla, onda gətirib isti qoyun açıb bir evinə salan yox idi. İndi nə olub hamısı mən? Gələn gələn bir söz deyir, gələn gələn bir kəlmə işlədir, gələn gələn ancaq baltalayır, bilmirəm günahım nədir. Kimə bir pisliyim deyib, kimə nə bir... Artıq hərəkətim olub, kimə nə deyim olub ki, bunlar mənə bunu eləyir. Səhvim nədir? Səhvim var. Biri bir qolumdan tutub qaldırsın da, niyə yıxırlar? Qolunu göstər. Nədir o? Sağ olsun, yoldaşım. Nə ilə? Hələ ayağımda da var. Balta ilə. Sizcə? Burada oturan bir qadın mis oğurlayar, alminium oğurlayar, hamilə-hamilə kubik daşıyar. Bunları hamısı mən qadın eləmişəm. Mən qadın. Mən qadın bütün yükləri daşımışam. İnsan hansı qadın deyər ki, mən evimdə isti çörəyimi qoyub, gedib mən küçələrdə yatmağı, küçələrdə gezməyi xoşlayıram. Hansı qadın deyər? Mən balalarımın nəfəsinə möhtacam. Niyə? 3 aydır mən balalarımdan uzaqam. Onları görəndə ürəyim partlayır. Onların nəfəsi üçün darıxıram. Mən 3 ayda bir ay yuxu yatmamışam. Niyə? Kimə görə? Bütün hər kəs günahkar olmayıb, mən günahkar olmuşum. Bu olunan, eləyən adamları heç biri günahkar olmadı, bir dənə mən günahkar oldum. Gələn gələn vurdu getdi, bilmirəm nə edim. Yaxşılıq elədiklərimcə pisliyimə danışdı. Apardım, işə düzəltdim, işə qoydum. Məni işdən çıxartdırdılar. Dalımca zəng eləyib bir Quran söz dedilər ki, 6-cısı olacaq. Nə inəmişəm axı? Nə pisliyim deyib bunlara mənim? Biri zəng vurdu, uşağın satıb, satan idim, bunları da satardım da. Niyə satmadım? Yaxşı, bu qədər günahkar oldum mə? Günahkar insan burada nə gəzirdi? Kimə görə gəzdim burada? Nəyə görə gəldim? Yenə balalarıma görə. Üzümü sıyırdım, attım. Kimə görə? Balalarıma görə. İşdən çıxdım bugünkü gündə. Kimə görə? Balalarıma görə. Bu qədər təhqir olundum. Kimə görə? Balalarıma görə. Nə eləmişəm? Bir dəfə dünyaya gəlmişəm. Bir dəfə də ölüb çıxıb gedəcəm. Mən kimə pisliyim deyim. Bu qədər təhqir olunacaq nə eləmişəm bax. Allah yaratıb da məndə hər insan səhv olur. Mən bir şey istəmədim ki, bir koma istədim balalarımı yığım, yaşamaq istədim. Mən demədim, mənə villa verin, mənə ev verin, mənə hər bir şey eləyin, nə bəyəxud balalarımı atım yetimxanaya özüm öz kefimdə olum. Demədim ki, mən balalarımı istədim. Balalarımın qoxusunu istədim. Mən artıq bir şey istəmədim. Zahir müəllim, bir şey deyə bilərəm. Bu xanımın taliyində, biraz da mənim də taliyim də var. Düzdür, 3 uşaqla məni də elə qovdular köllərə. Mən də zülüm çəkdim. Getdim sığınacaqda durdum. Əl açdım, heç kim kömək eləmədi. Adicə öz doğmam mənim qapını açmadı. Uşaqlarımdan dedi, get girən ərimin qaynına get ərə kör. Ondan sonra mən səni qabul edeyim. Ona görə nə bilim. Çox maraqlıdır ki, bu suallara kim cavab verməlidir? Onun ata-anası, xeyr.
Mətanət özü cavab verməməlidir. Bu suala kim cavab verməlidir? Mətanəti 14 yaşında qoşulub qaçmağa vadar eləyən ata-anası, hansı ki gedib onu polisə verə bilərdilər və tutdura bilərdilər o adamı ki, 14 yaşında uşağı 28 yaşında olan götürüb qaçıb. Yoxsa o dünyasını dəyişən əri cavab verməlidir? Yoxsa bu suala ikinci dəfə bətnində övlad dolu olan, onu qəbul eləyən və daha sonra həyatını bax bu uçuruma gətirən ikinci həyat yoldaşı? Yoxsa biz cəmiyyət hansı ki, ha, buna bax, küçədə qalmış qadındır, 5 dənə uşaq doğub utanmır. Biz kim? Kim cavab verməlidir? Kim bu suala cavab verməlidir? Yəni, bizim içimizdə mətanətlər azdırmı? Az deyil. Biz niyə nəticəni tətikləyirik və təpikləyirik? Səbəb hanı bəs? Səbəb. Bunu bu duruma gətirən kimdir? Nədir? Niyə? Bu durumda biz insan tərbiyələndirə bilərik mi? Bilərik mi? Hətta dinimizdə də var ki, ana bətnindən övladınızı tərbiyələndirəcəksiniz. Bir insan 30 yaşına çatıb, başı daşdan daşa deyib, kafelərdə, restoranlarda, küçələrdə, dəmir yığa-yığa, daş yığa-yığa, hər dəfə bir insana rast gəlib, sanki həyatı dəyişəcək, ona bir ağatlı oğlan kimi baxıb və növbəti dəfə qucağında uşaqla küçədə qalan bir mətanət görürük qarşımızda. Yəni, bilirsiniz, gəlişi gözəl olan sözləri çox danışmaq olar. Heç kim bilə bilməz ki, sabah onun qızı, doğması, əzizi, belə bir canavarların küçədə, belə bir abu havanın içərisinə düşsə nə olacaq? Genetik kodları mən qoyuram bir tərəfə, razıyam, o da var. Ancaq bir qadın dayanıb qarşımızda. Qadın, bir ana dayanıb qarşımızda. Yəni, bir qadın deyir, ana mənası var bu böyük adın, dahilər yaradır o ana qadın. Südü ilə bəsləyir, böyüdür bizi, gözləri ilə çəkir keşiyimizi. Lakin qutarmasa qadın zillətdən, nə böyük ana var, nə böyük vətən. Yəni, qadın bir zillət içərisindədirsə, deməli, bir vətən də zillət içərisindədir. Çünki vətən də anadır. Demək ki, o övladlar da xoşbəxt deyil. Deməli, o vətəndaşlar da xoşbəxt deyil. Yəni, bir qadın bir cəmiyyətdə bu qədər əzilməz. Əzilməz. Mən inanıram ki, sənə kömək eləyənlər tapılacaq. Mən inanıram ki, sənin əlindən tutub səni qaldıranlar tapılacaq. Dişi doymuş, damağı doymuş, ağzı doymuş, qarnı doymuş, nəhayət ki, gözü doymuş insanlarımız var. Doymamışlar da çoxdur. Nəssüflər olsun ki, sən o doymamışlara rast gəlməsən hər zaman. Qarnı doyub gözü doymayanlara. Və bir qadının döyə-döyə, vura-vura, alçalda-alçalda gətirib bu vəziyyətə çatdırmaq olmaz. Bu hamımızın günahıdır. Hamımızın. Hamımızın. Zahar bəy, icazə versəniz. Fasiliyə ayrılacaq. Həci, mən istəyirəm ki, Xəlil həkim də gəlsin studiyamıza. Çünki ona da müraciət eləyən insanlar var. Və Yuliya bizi orada gözləyir. İndi Yuliya ilə təkrar bağlanacaq. Mən inanıram ki, sənə dəstək olan insanlar tapılacaq. Yəni, cəmiyyətimizdə bu ideologiyanın, bu düşüncənin, bu yanaşmanın artıq bitməsini istəyirəm. Belə yanaşmayaq insanlara. İnsan kimi yanaşaq. İnsan kimi yanaşsaq, o bir yerdə düzələcək, qalxacaq, duracaq. Bəlkə yenə vicdansızlıq eləsə, yenə də ikinci də vicdanı sızıldayacaq ki, axı mənə yaxşı adam rast gəldi. Axı mən yaxşıya rast gəldim, yaxşı mənə düzəltdi axı. Yuliam, mənə eşidirsiniz Yuliam? Aha, mikrofon verin zəhmət olmasa rejissor otağına. Demək belə, 1989-cu il. Elman Rüstəmov adlı bir həmvətənimiz, vətəndaşımız, Azərbaycan vətəndaşı Rusiyanın Yakutsk şəhərinə gedir. Orada Marina xanımı, deyil, arxada dayanan xanımla tanış olurlar. Və 1989-cu ildə bu qarşıda gördüyümüz bu gözəl xanım dünyaya gəlir.
Və 90-cı ildə dünyaya gəlir Yulia. 6 ay ata Yakutskada yaşadıqdan sonra yolları ayrılır Marina ilə və o çıxır gəlir Azərbaycana. Əlaqələr kəsilir. 2007-ci ildə bir telefon bağlantısı olur. Daha sonra bu əlaqədə kəsilir. Yulia 90-cı ildən, yəni ağlı kəsəndən bugünə qədər atasını heç bir zaman görməyib. Yulia, hər şeyi doğru mu söylədim? Da. Da, da. Yulia, siz atanızı görməyə hazırsınız? Yulia, atanız Elman Rüstemov buradadır. Stüdyomuzdadır. Gəlibdir. Gəlin Elman bəy. Yulia, bu da sizin atanız Elman Rüstemov. 31 ildən sonra. Gəl buradan bax, istəyirsən daha yaxından gör. Gəl. Gəl otur burada sizdən, rahat otur. Gəl otur. Я говорю, почему нет такой возможности сейчас его обнять? Niyə belə bir fürsət yoxdur ki, mən onu qucaqlayım deyir, ilahi. Эльман, здравствуй. Ondan danış, ondan danış. Здравствуй, дорогой. Дорогой. Добрый вечер. Daragoy nədir? Xanımı da buradadır. Nə Daragoy? Görə nə danışır bu? Qoy yoldaşın da gəlsinmi? Gəlsin. Gəlsin. Camatın arvadı buradadır. Daragoy nədir? Nə danışırsan sən? Gəl görüm bura anam. Hardasınız? Hardasan? Gəl buraya, kişi getdi. Daragoy dedi. Gəl. Gəl bura. Sən çox gözəl insansan. Sən o qədər gözəl insansan ki, sən çox mükəmməl bir qadınsan. İnandırım səni ki, yoldaşının yanında ol istəyirəm. Gəl bura, gəl. Gəl yanına. Gəl, xahiş eləyirəm. Gəl. Yox, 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 gəlin. Və istəyirəm stulu verəsən, əyləşsin. Sən keç ora, zəhmət olmasa. Gəlin, əyləşin, əyləşin. Yulia, bu isə Marina ilə də tanış olun. O Marinadır. Marina, sizin adınız nədir? O isə Zemfiradır, Marina. Yox da indi tanımalıdırlar. Onun üstündən bu qədər illər keçibdi bu hadisə. Alman, mən sizin minnətdarım. Niyə əzizim? Mənim nəyə mənim minnətdarlığı var? Yox. Biraz danış qızından istəyirsən. Yox, öyüdə istəyirsən, bax, istəyirsən danış, ha. Danış da, nə olsun ki? Nə dəxli var? Qızındır, ya, danış. Yox, yaşa düşdüm, öyüdə danış, ha. Mənim biraz problemim var, var, var. Mən 94-də gəlmişəm. Mikrofona danış, qoy hər kəs. 94-də eşitdim ki, qardaşım şəhid olub. Gəlmişəm mən, keçən həzəyim. İkisinə gəldim, çatdım qardaşıma. Qarabağ döyüşlərində şəhid olub. Qarabağ döyüşlərində şəhid olub. 40-ını verdim, getdim bu səhidə. Tərana, zəhmət olmasa, Yuliyaya tərcümə edin. Öyümü satmışam, zarama, öyümü satmışam, gəlmişəm. Mənim atamın iki gözlü görmürdü. Hamamı limonka qoymuşdular, partlayış olmuşdu. İkin gözü görmürdü. Mən gələndə bu var idi. İndi 93-də olub, mən 94-də rəhmətliyin yerinə gəldim. Gələndən sonra mən gördüm ki, böyük qardaşımın övü ayrıdır. Balaca qardaşım belə oldu, anam atam qocaydı. Vəziyyət də pis idi o vaxtı. Bunu hamısı da bilir, qonşular da bilir. O vaxtı pensiyanı sən bilərsiniz, atam anam bir kisə onun pulu deyəndə atam danışırdı belə. Mən gəldim, əziyyətlə, zulümlə, heyvan, 5-də durum süd daşıyırdım. Burada ayıblıq heç nə yoxdur. 5-də durum süd gətirdim, axşam südə gedərdim. Niyə ayıb olur ki? Bu nə deməkdir ki? Mən o əziyyətlə, zulümlə bir obyekt atama dedim, ala, birinci qur, öyümü satdım, atamı gözümü malcı elədim. Gözləri gördü. Bax, mən bir şey deyim sizə. Yəni, Elman, bilirəm, bilirəm, bu səbəbləri söylüyorsunuz. Amma indi istəyirəm, biraz qızınla danışasan da.
Səslən. Sən Azərbaycanca danış, narahat olma, orada tərcümə gedir bizə. Narahat olma. De, ürəyindən nə keçirdi? Güle kaqdıla. Хорошо. Что делается? Нормально? Нормально. Да, слава богу, все нормально, папа. Да, у тебя есть три внука замечательных. А, слава богу. Я очень рада тебя видеть. Çok şadam seni görmeye. Хотя бы минуточку, но очень рада видеть. Но 2005 года я тебя искала. В Одноклассниках писала. Один мужчина мне вот написал, там, позвонил, говорит, на эту передачу. Говорит, нам, говорит, должны помочь найти. Как бы вот написала, решилась. Хотя бы увидеть, услышать, хотя бы... Как ты, живой ты, не живой? Хотя бы последний раз я тебя слышала. Слава Богу, слава Богу, живы. Слава Богу, живы. Дай Бог здоровья. Да. Тебе... Bir kızına yaxşı xoş sözlər denəndə bir ürəyin al da. De. Azərbaycanca de, tərcümə gedir bizdə. Narahat olma, de. Varma. Ona de, nə olar? Ona de, zar məlumə sonra danışır. Avustus WhatsApp-la danışırım. Yox, indi danış da, burada danış. İndi o da danışam. Denəm darıxmışam, de də. Onsuz da, ya... De, de, de. Yürü, ya sıxıca, çəz Marina, içi bir sıxıca yapsam. İndi tötə Marina oldu. Tötə Marina? Heç o vaxt 89'da Çoça Marina demirdin. İndi Çoça Marina oldu. Yok, varmıyor. Fazla fikirliyem bile, əsəbliyem özüm. Niye əsəbisən ki? Bak, gör bundan gözəl bir şey olabilir. Hayatıma... Bak, 2007-ci ildə siz bir dəfə danışmışsınız da, hə? 2007-ci ildə danışığınız olubdu. Və sonra necə oldu ki o əlaqələr qırıldı? Yəni, danışa bilmədiniz, itdi. Yəni, necə oldu ümumiyyətlə? Tamam, deyim, belə əziyyətdə bile çox oldu. Əziyyətlər. Bu əziyyətlə mən bu atama görə, anama görə, atamı gözləyəm, mən öyümü satdım zətdən, gəldim ki, kim gözü müalicə eləyim. Mən onun gözünü müalicə elədim, zarməli. O üçün kişi atam gözü yoxsa bir gözünü gördü. Şükür Allaha. Şükür Allaha, 95-də atam gəldi, mən öyümü satdım, gördü, elədi. Neysə, mən indi o bir dənə abiyyətdən bir dəqiqə mənim başıma oynatır bu xalam oğludur, bazımdır. Mən bunu efirdə demək istəyirəm ki, gülüsünüz, zarmı? Yox, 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 onu danışarıq, mən əsas deyirəm... Bir dənə mən əsəblər çəkirəm. Yox, bax, əsəbləşməyin, bir dənə sakitləş, əzizim, Elman bəy. Qadanam, sakitləşkinən. O məsələni sonra həll eləyərik də, qo qalsın, bunu sonra həll eləyəcək. Dünya bugün deyək, amma 31 ildir səni gözləyir axı, bir onunla bir danış da, bir onunla söhbət elə, bir onunla ünsiyyətə gir. 31 ildir sənin yolunu gözləyir, heç vaxt səni görməyibdir. Mən indi bu məsələmi də gəldiyimə görə həll eləyəcək, söhbət eləyəcək zarmı. Əlbəttə eləyəcək. Proqramdan sonra bunu həll eləyəcək, bunu danışacaq. Mənə kömək lazım. Mənim gözüm üstə. Mənim gözüm üstə, onu qoyaq bir kənara, onu danışacaq. Amma əsas birinci bundan danışaq, gözləyir axı da. Bir söhbət elə qızınla. Dağlarda pirva çıxı kimdir zarmə? Orada danışır, bizdə tərcümə gedir. Sən danış, Azərbaycanca nə istəyən deyək? Gülə, nə dərsiniz, Gülə? Uşaqlar nə tərdir? Eşitdim ki, üç dənə uşağım var. Дети, да, рядом, в другой комнате, ага, рядом дети. Живем нормально, все хорошо. Я шире. Первый сын в 5 класс, второй сын во втором классе. Пешенджи сын в табиру овладом, кин сын в табиру овладом вар. Слава Богу. Бахчия геденде, сон он же овладом, са бахчия гедир. Как мама тебе? Хорошо. Сзади стоит, да? Мама, ты рядом, да? Рядом, стоит там. Да? Мама, как мама, ты? Мама всегда рядом. Мама всегда гашенк ты дама, мама всегда рядом. Ай, Юля. А бабушка как? Бабушку в этом году похоронили. А? Вот недавно совсем. Бабушка похоронили вот совсем недавно. А, рахмата гедов ты. А. Все время Эльман, она хотела, чтобы ты встретился с Юлей. О, да, да, чего стыдно, если с Юлей она говорит, да, да, навенда, а? Вот твои серёжки, и которые ты бабушке дарил. Да. Помнишь? Помню. 30 лет назад, когда... 30 лет bundan qabaq hədiyyə elədiyin sırğa. Bəli, bəli. Она их не снимала всю жизнь. Onu nənəsinə vermişdin, qaynanana vermişdin. Az gününə vermişdin. Ha, ona vermişdin. Az gününə vermişdin. Bu deyə, bu da nəvəndir. Maşallah. Самый младший. Самый младший это.
En balacasıdır. Senin öz nevelerin var mı burada? Var. Burada da var. Neçə nevem var? Bir tane. Bir nevem var. Üçü de oradadır. Üçü de oradadır. Üçü de oradadır. Dört nevem var. Deyə öbürsü de geldi. O da nevendi. Sen müziki de. Müziki de ha. Da? Birinci isə deyir, eynən sənsən. Ay maşallah. Yulia, indi hal-hazırda nə hisslər keçirirsiniz? Bax, necə bir hisslər keçirirsiniz? Duyğularınızı, hisslərinizi bizlə paylaşın. Я говорю, у вас, наверное, тоже есть дети у отца, наверное. Не понял. Мен еще не bilmirəm. Ha, bir neçə övladınız var hal-hazırda? İki oğlum, bir kızım var. İki oğlu, bir kızı da indi tərcümə gedəcək orada. Dostunu, adın dostu. Canım. Demək, Yulia, sizin iki qardaşınız, bir bacınız da var. Fotoqrafı vısıl yazıram. Niye izleyse ya? Ona babala diyor. Baba Siz gelmek istiyorsunuz Azerbaycan'a, Yulia. Gelmek istiyorsunuz Azerbaycan'a. Atanızın yanına, kardeş bacınızın yanına gelmek istiyorsunuz. Ну, конечно, бы хотела увидеть. Все равно, как-никак, это все равно наша кровь. Ага. Пусть мы будем 30 лет не виделись, но жизнь на этом же не останавливается. Можно же и общаться, и видеться. Почему бы нет, поддерживать хотя бы какое-то общение спустя столько лет, уже как бы уже дети, все мы взрослые, мы уже всех своя семья. Как бы, ну, поддержка какая-то, как бы, не то, что даже поддержка, но вместе, когда этого не хватает, даже не знаешь, как это сказать словами. Ну, чтобы, наверное, услышать хотя бы, да, там поговорить, ну... Я даже не знаю, мне не было 30 лет папы, я даже не знаю, как правильно сейчас это говорить. Реакция должна быть, какая у кого есть папа, как бы так можно, да, сказать. Конечно, я очень рада его видеть, спустя столько лет я его не видела. Ну, судя по фотографии, ничем не изменился. Жена у него красавица, наверное, дети тоже шикарные. Ханым, очень шикарно. Yani 30 лет, эле бир мүддетті ки, мен атанын имуми фикирине гелсей, ата не демектир, мен атанын не демей олдуғуну билмирам. Мүмиятла, бир, ама дейр Nə qədər olmasa da o mənim qanımdır. Heç olmasa varlığını hiss eləmək, heç olmasa o mənəvi dəstəyini hiss eləmək, yanımda olduğunu hiss eləmək. Açığı deyir, bilmirəm necə bir duyğudur ata duyğusu. Çünki 30 il ata görməyən bir insan üçün bu hissləri demək çox çətindir. Yulia, çox sağ olun bizə müraciət elədiyinizə görə. Elman, sizə də təşəkkür edirəm ki, studiyamıza gəldiniz. Digər məsələlər barəsində isə danışacağıq, yaxşı. Sabaha qədər deyirəm.